Son zamanlar daxili su hövzələrində bəzi balıq növlərinin sayı azalıb. Balıq ovu ilə bağlı qoyulan qadağalara əməl olunmaması belə bir vəziyyətin yaranmasına gətirib çıxarıb. Bəs görəsən, indi hansı balıqların ovlanması qanunla qadağan edilir? Bu barədə daha ətraflı sonuncu süjetimizdən biləcəksiniz. 10 ildən bundan qabaq burada uşaqlar məşğul olurdu, çömçəklə tuturlardı. İndi yox. Bizim bu Başirvan kanala böyük nərə balığıdır, axsalıdır, belə balıqlar kütümdür, şirbitdir, belə balıqlar gəlmir, yoxdur. Balıqçılar deyir ki, son illər su hövzələrində balıqların sayı və növləri kəskin azalıb. Bunun da əsas səbəbi balıqların qeyri-ənənəvi üsul hesab olunan elektrik cərəyanı ilə ovlanmasıdır. Onlar balıqların bu üsulla ovlanmasının əleyhinədirlər. Balığın azalma səbəbinə bu tox mane olur. Tutduğumuz durna balığı da gördüyünüz kimi karası, karf deyirik biz ona. Yəni bu balıqlar gündə bir iki dənə belənsinə. Qaldı ki, qızıl balıqdır, sazandır, müəyyən balıqlardır, bunlar konkret olmur. Demək olar ki, yoxdur. Bunun da səbəbkarı ancaq hamı gördüyü kimi tox olur, başqa bir şey yox. Kütləvi halda düzgündür. Belə qırmaq balığı torla mı, tokla mı, o düzgündür. Onun qarşısında ekologiya alır. Balıqçılar ehtiyacdan artıq balıq ovlanmasının da bu canlıların sayının kəskin azalmasına gətirib çıxardığını deyirlər. Gəlirik, bir dənə, iki dənə balıq tutarıq, tutmarıq. Qabaq amma balıq var idi. İndi yoxdur. Balıq yoxdur. Torların əlinə. Deyək, çəkin, baxın, görün nə qədər tor var. Hamısı torda. Torun dərdindən biz balıqçılar heç nə. Elə otururuq, vaxtımızı keçirdirik. İndi bax, kürə çıxan vaxtıdır, tor kələyin kəsir balığın. Ekologiya və Təbii Sərvətlər Nazirliyinin əməkdaşı İsmail Yunusovun sözlərinə görə, adı qırmızı kitaba düşən balıqların sənaye ovu qadağandır. Eyni zamanda nərə kimilərin Xəzər dənizində sənaye ovuna qadağa qoyulub. Həmin balıqların əsasən elmi tədqiqat və balıq artırma məqsədi ilə ovlanması məqsədə uyğun hesab edilir. Çəki kimilərin isə istər daxili su hövzələri, istərsə də Xəzər dənizində mövcud qaydalar çərçivəsində ovlanmasına icazə verilir. Tok aparatları ilə balıq ovuna qadağa qoyulub. Ümumiyyətlə, qadağan olmuş ov alətləri sırasında o sintetik saplı materialdan hazırlanmış torlardan istifadə etməklə balıq ovuna qadağa qoyulmuşdur. Nazirlik əməkdaşının sözlərinə görə qanunsuz balıq ovuna qarşı Ekologiya və Təbii Sərvətlər Nazirliyi reydlər də həyata keçirir. Reydlər zamanı qanunsuz ovla məşğul olduğu aşkarlanan şəxslər məsuliyyətə cəlb olunur. Ekologiya və Təbii Sərvətlər Nazirliyindən bildirilir ki, son illər Xəzər dənizində əsasən nərə kimilərin sayı xeyli miqdarda azalıb. Hazırda bu növ balıqların süni yolla artırılması istiqamətində işlər görülür. Nərimin İbrahimova, Aqil Əsədov, Kürdəmir, Bakı.